kim? Qədirli küçəsi 18-də yaşayan sakin Kərimov Fuad. Deməli, hörmətli media nümayəndələri, sizə məlumat verirəm ki, təxminən bir 6-7 aydır ki, bizim ərazidə Qədirli küçəsi, İsmail Qutqaşenli, sonra Yunus Dağlı küçəsi, Əjdər Xanbabayev küçəsi, bu ərazini əhatə edən məhəllələr, sakinlərin başlayıblar kütləvi surətdə 64 nömrəli mənzil istismar sahəsinə çağırmağa, orada özünü komissiyanın sədri kimi təqdim edən Bakı Şəhər İcra Hakimiyyətinin təftiş nəzarət şöbəsinin rəisi Zülfəli İsmailov və onların yanında da oturan mülki vətəndaş deməli Əliyev, Nazim Əli oğlu vətəndaşlara təzyiq edirlər, vətəndaşlara deyirlər ki, bu ərazi güya dövlət ehtiyacları üçün alınır və biz gərək 1 kvadrat metrəsi üçün 2200 manat pul alıb evimizdən çıxaq. Yəni təklif olunan, qarşımıza qoyulan tələb budur. Bunun qarşılığında biz, şəxsən mən özüm, onlardan tələb eləmişəm ki, bunun əsasını təşkil edən Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamını bizə təqdim etsinlər. Çünki biz onların o boş sözlərinə inanmağa borclu deyilik. Həmin o Zülfəli İsmailov mənə söz verdi ki, narahat olma, mən verəcəyəm sənə sərəncamı. Üstündən 5 ay keçib sərəncam verilmir. Bu da azmış kimi biz götürdük qonşuların adından bir neçə qonşu rəsmi qaydada ərizə ilə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət elədik ki, biz sərəncamın surətinin bizə təqdim edilməsini istəyirik. Çünki bizdə olan məlumata görə, qeyri-rəsmi məlumata görə bura biznes məqsədləri üçün ayrılıb. Burada ev tikiləcək, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şirkət burada pul qazanacaq. Özdə ərazimiz də şəhərin mərkəzində, buradan Baksovetə 10 dəqiqəlik piyada yoldur. Bizim evlər yerləşdiyi ərazidən dəniz mənzərəsi açılır. Birbaşa bulvara mənzərə açılır. Yəni burada belə şəraitdə onlar ev satacaqlar kvadrat metrəsi 5000 manata. Yəni hələ təmirsiz 5000 manata. Amma cəmaatı avam yerinə qoyub 2200 manat deməli kompensasiya təklif edir. Hansı şirkətdir bunu eləyən, bilmirsiniz? Şirkətin biz dəqiq adını bilmirik. Sadəcə olaraq o Əliyev Nazim Əli oğlunu, mən özüm vəkiləm. Mən o Əliyev Nazim Əli oğlunun internet üzərində axtarış elədim ki, bu harda qeydiyyatdadır. Məlum oldu ki, onun o qeydiyyatda olduğu ünvanla Kristal Abşeron şirkətinin ünvanı eyni adresə düşür. Başa düşdünüz? Yəni, mən bilmirəm oranın 100% işçisidir ya yox. Amma bu məlumatı mən internetdən özüm əldə etmişəm. Və bu, biz rəsmi deməli ərizə verdik Baksovetə ki, bizə sərəncamı verin. Vermədilər. Gözlədik, adı nədir onu, 3-4 ay gözlədik, heç ümumiyyətlə cavab vermədilər. Sonra axırda məcbur olub məhkəməyə verdik onları. Hal-hazırda Bakı İnzibati Məhkəməsində deməli, məhkəmənin sədri Araz Hüseynovun deməli, icraatında mənim şəxsən qaldırdığım iddia ərizəsi var. O iddia ərizəsində biz tələb edirik ki, Bakı Şəhər İcra Hakimiyyəti bizim sorğumuza cavab versin. Ya desin ki, buranı dövlət ehtiyacları üçün və hansısa şirkətə heç kimə ayırmamışıq, onda biləcəyik ki, bu adamlar ümumiyyətlə burada qanunsuz fəaliyyətlə məşğuldurlar. Bunların artıq belə çıxır ki, əməllərində cinayət əlamətləri var. Yox, əsası varsa sənədi bizə versinlər. Və sənədi də biz niyə istəyirik? Çünki birbaşa şirkətin özü ilə danışaq. Kimdir axı Zülfəli? Kimdir 64 nömrəli mənzil istismar sahəsinin sahəsi? Əgər torpaq komersiya məqsədi üçün ayrılıbsa, şirkətin yiyəsi gəlib çıxmalıdır. İnsanların qabağına, insanlarla halallaşmalıdır. Niyə Zülfəlinin arxasında gizlənir bu şirkətin yiyəsi? Onlar təklif edir 2200 manat. Və niyə Bakı Şəhər İcra Hakimiyyəti, deməli, Bakı İnzibati Məhkəməsində deməli, bizim iddiamıza artıq 4 aydır baxılır. Bakı Şəhər İcra Hakimiyyəti bu sərəncamı heç məhkəməyə də gətirir, təsəbbür eləyir. Yəni, nə dərəcədə burada qanun pozulur, sərəncamı
gətirib qoymurlar ortalığa. Balam biz hələ pul məsələsi qalsın bir qırağa. Razılaşmarıq, heç satmarıq evimizi. Qalmışıq, yaşayırıq. Amma bu sənədi niyə gizlədirsiniz bizdən? Bizim ərazimizi əgər kiməsə ayırmışsınızsa, bu ondan niyə belə dövlət sirri yaradırsınız? Bu bizim hüququmuzdur da, bir vətəndaş kimi bilməyə haqqımız var ki, mənim yaşadığım evin ərazisini dövlət kimə ayırıb? Dövlət ehtiyacları üçün deyəndə nə nəzərdə tutulur? Yəni dövlət parkdır, yoldur, nə bilim, hansısa bir dövlət əhəmiyyətli bir qurğudur. Yəni bu nədir? Amma belə şey yoxdur. Belə şey olsaydı, Sovetskidə evlər köçürüləndə, deməli, proyektdə var idi. İcra hakimiyyətinin sərəncamını cəmaatın qapısına yapışdırırdılar. Nəinki əlinə verməyi, qapısına yapışdırırdılar ki, filan nömrəli, filan tarif. Bizdə bunu gizlədiblər. Və bizdə ciddi problem budur ki, çağırırlar, təzik edirlər və deyirlər ki, bu 2200-ü sən indi almasan, sonra heç onu da verməyəcək. Yəni, bu var, dəhşətdir. Belə, xanımlar özlərlə əlavə edəsiniz. Bizi çox incidirlər. Məhməd və Fəridə Abbas qızı, burada yaşayıram. Neçə illərdir. Dünən görürük, səs batıb ailəmi. Görürük, bir ekskavator qoyublar. Bir, mənə üzbəyəz evi boşaldıblar. O, paspartiskanın evidir. Bütün daşlar zatları tökülüb evimin qabağına. Bütün cəmaat qalxmışdır. Deyirəm, elə min cəmaatın damı var, deyir, sənə nə var? Get qonşusan orada otur. Belə olmaz, belə cəmaatı incidmək olmaz, cəmaata belə təzik eləmək olmaz. Dövr qədimdən bilirik ki, biri satandır, biri alandır. Gəlirlər, danışırlar, razılaşıram, verirəm, razılaşmam, satmıram. Ancaq bunlar gəlirlər, yox, gəl danışaq, gəl belə eləyək, çıxmırsan burdan, qazımı kəsəcəyəm, soğumu kəsəcəyəm. Artıq əsli söhbətlər edir. Gedmişik suda, nə sərəncam var, nə bir söhbət. Burada bərpa işləri gedir. Deyirəm, ay yoldaş, bərpa gedirsə, bir gedin, yoxdur, nə bilə pulu bıraxmışsın bərpa. Burada park var. Gəlin, bax, deyirəm, bütün buralar tökülür, tökülür. Cəmaat narazıdır. Şişan oylağır, antisanitariya. Heç kəs kitabını oxumur. Şəxsi registrasiyonu eləyirlər. Kimin adını eləyirlər, bilinmir. Biz görmüşük ki, gəlirlər, danışırlar. Kart açırlar, pulu karta keçirdirlər razılıq yolu ilə, gedib bankdan pulumu götürürsən. Bu yoxdur, gəl natar üzə, bir dənə qol çək, qutardı alın 2200-ü çıx bayra. Bir otaqları 50 min, indi eləyiblər 34 min. Belə dəhşət, çox dəhşət. Bizi adam yerinə qoymurlar. Kim ki buranı dikir, diksin olsa biz bir hücamsı, dikənlər xeyir görür, görürsün. Biz saç evlər bağlanıb televizorda dedilər, kirayələr qalxıb 400-500-ə. Həcəmi də, həcəmi yox da deyim bu. Həzə Aslanovda evlər qabaq 90 min idi, 2 otaq idi, 130 min olub. Biz gedik harada ev alaq? Bir şəhər adam yox, baxın bizim mənzərəmizə, panoramamıza. Gözəcədə panorama var burada. Biz niyə gedib orada-burada yaşamalıyıq? Mən 73 yaşı var, mən bundan sonra gedib harada yaşamalıyam? Elə bir pul verirsin, biz gedib ev alaq. Özümüzdə şərait yaradaq. Biz deyiniz, necə sən şərait yaradırsan? Kim xeyir görmək istəyirsən, necə verirsən? Biz de şərait yaradaq, xeyir görək. Bizim balalarımız var, uşaqlarımız var. Oğlanlarımız subay qalıb, evləndirək onları bir yerə geri verə eləyək də. Bu ədalətsizliyi götürmək lazımdır. Özərək yoldaş prezident dedi, cənab prezident dedi ki, cəmaatı incirməyin, cəmaatı yola verin, cəmaat incirik olmaz. Bunlar heç vecinə dövür. Olmaz belə. Haqq ədalət öz yerini almalıdır. Bizə sərəncamı versinlər. Biz bir eynəliyik. Satarım. Çox sağ olun. Özür dilerim. Adınızı deyəm. Məhməd və Fəridə Abbas. Biz gəlir çəkdik. Başa kim başladı? Mən də bilmək istəyirəm. Sadəcə o fikrimi bildirmək istəyirəm. Mən də bu məhlənin sakiniyəm. 40 ildən çoxdur mənəm burada yaşayan. Ailəm də yoldaşım gedir, 70 ildən çox bu məhlədə yaşayırlar. Sözüm onludur. O Zülfünün dediyinə görə məhlədə abadlıq işləri aparırlar. Məhkəməyə belə bir xəbər göndərirlər. Abadlıq budur, baxın da, çəkin də o evləri. Görün nə xaraba günündədir. Bu məhlədə uşaq yaşaya bilər. O dağlandan sonra bütün siçanlar basır məhlənə, evləri. Pulunuzu yaxşı versinlər, necə onlar qazanmaq istəyir, biz də özümüzü görə ev qazanmaq istəyirik. Subay uşağımız var, oğlanlarımız var, nəvələrimiz var, biz də onları yerbə yer eləməliyik ya yox. Ancaq bunu deyə bilərəm ki, haqqımızı versinlər. Məhləni də gör, bugünə qoymasınlar, xarabalıq günlə. Başqa kim danışır? Nədər? Biz nə yox, nədər danışır? Özü təqdim edeyim. Həsən Vağınətlər Əliyəoğlu. Bu məhlənin sakiniyəm mən. Mən də olmuşam bu Zülfəli müəllimin qəbulunda. Yəni ki, elə pul təklif edir ki,
O puldan mən heç nə almaq olmaz. Hal-hazırda mənim oğlum kirayədə qalır. Evlərimizin də elə bir vəziyyətdədir ki, heç orada yaşamalı deyil insan. Necə demişəm ki, məni qani eləyən bunlar da məbləğ də mənə gelir, təklif edir. Mən oğlum üçün də ev ala bilirim, özüm üçün də ev ala. Bu məbləğ də mən nə şəhərdə ev ala bilərim, nə də rayonda ev ala bilərim. Onu görə mən onların qəti bunlar verdiyi məbləğdən razı deyirəm. İndi insafla olsun da. Nə qədər ayrı bunlar, nə qədər verməlidirlər, bir günü onlarda tələb edir. Mən bu qədər. Sağ olun. Həsən Ağın Ədəb. Həsən Salam. Qədəşov Tərlan Həmidoğlu. Qədəşov Tərlan. Qədəşov Tərlan Həmidoğlu. Xahiş edirəm cənab prezidentdən ki, bizi çox incidirlər. Cənab prezidentin əmri var, sərəncamı var ki, şəxsi mülkiyyətinin üstündə ev olsun. Bunlar cəmaatı incidir. Evin üstündə ev var, nə bilim, o yaramır. Belə şeylər olmur. Qanunda yox. Heç bir qanunda göstərilmir ki. Yəni kvadratınızı silirlər. Bu hansı qanunda göstərilib? Prezidentin əmrinə tabi olmurlar. Cəmadı çox incidirlər. Belə kvadratdan silinir. Bu nə deməkdir? Heç bir dövlətdə belə şey yoxdur. Maşınla həyətlərə girmək olmur bunların əlindən. Dalınca düşür adamın. Bu nə, nə harada göstərilib ki, maşınla sizi gütsünlər? Gətirib bir dənə tutqa qoyublar ora, bilinmir nəyə baxır bu. Düşür, maşından düşüb ayaqla gəlsən, dalınca gəlir həyətivə girir ki, sən neynirsən burada? Belə harada görsənib? Evimə şpaklovka gətirib çəkə bilmirəm. Bu harada görsənib belə? Şəxsi həyatınızı nəzərdə tutmalısınız. Əlbəttə ki, şəxsi həyatımıza müdaxilə edirlər. Qanunda yoxdur bu, heç bir qanunda yoxdur. Cənab prezident özü icazə verib ki, evində bərpa elə, şəxsi mülkiyyətindir. Kafil gətirirsə evə hamamı düzəltməyə gəlirlər ki, sən neynirsən burada? Siz bunu anlamalı icra hakimiyyətə müraciət edirsiniz. İcra hakimiyyəti heç gəlmir bura. Heç icra hakimiyyəti maraqlanmır heç kimdən. Bir dənə bu, nədir o, Jekin müdürü heç adını da bilmirəm. Keçən səfər adını soruşuram, arxasını çövürür, gedir. Yəni, heç bir qanunda belə şey yoxdur. Qanun pozuntuları var burada. Xahiş edirəm buna bir... Cənab prezident özü baxsın da. Sağ olun. Qədəşov Tərlan Həmidoğlu. Yəni də Jeknoçan ikiyimə icra hakimiyyətini istəyəm. Bir sənə deyirəm, oyun açaram bax. Nə deyirlər? Nə deyirlər? Burada mənim yolum quranda quşda saxlayıram. Gəlir ki, götürürəcəm onu. Deyəm, bu sənin döyük bir şirkətin də alıblar. Deyir, mən götürürəm. Sən orada yaşayırsan. Bir sən mən kiməndir, əlin azadla mən. İcra hakimiyyətini istəyəm mən. Deyirəm, gəlib mənim qapıma müdaxilə eləyir. Mən zibil atamıram qapımla. Deyir ki, adam düşürür. Düşürür, dalımı çəkər, bu nə atır, nə götürür. Evə içə gətirəmirsəm atıra ki, evi remont edəyəsən içərini. Dağılır, tökülür, hamamın damı tökülür. Əllərindən sement alamıyor ki, gəlib buna deyir. Mən plakan sökürəm, deyir ki, plakanı yetirirsən, deyir, amma qonşunu döyüb 250 manatını verib alır. Özünün də deyir, sökür, icazət alıb sözləm. Tökülür, bilə gəlir ki, niyə sökür, qoymurlar. İmkan vermirlər cəmatı, rahat şeyləsin. Öz xüsusi həyətimizdir. Deyənir ki, şey eləməlisən, yəni qiymət də vermiyoruz da evin içindən ölçür, duvarları da enli-enli, onları saymır, orta otaqları, duvarlarını saymır. O evin içindir də, bu evin içindədir bu duvar. Bunu da saymırlar. 2200 pul, 2200 sabunçuya da verirlər, bura da verirlər. Bura şəhərin sentri, bura sabunçu da ölçür ki, 2200 verirlər. Bir biltin oyuna 4000 alıb, 5000 alan var, bura 2200 verir. Bu baksavet böyük ki, bir yer baksavet, şirkət alır. Sizə təqdim edeyim. Hələ kibər olur. Bu hansı küçədir? Bura, bu qaşını gedir də bura. Cəfər, Qədirli. Qədirli, gərək əsad oldu, Qədirli. Qarışıq küçələr. Küçələr çox.